Demin qeyd etdiyim, mənim adım Aynurədir, Aynurə Miriyeva. Ekoloq Ətraf Mühitin Qorunmasına Yardım İctimai Birliyinin sədri kimi fəaliyyət göstərirəm və bu gün də burada ekologiya sahəsində olan məişət tullantılarının demək olar ki, həyatımızda rolu böyükdür və məişət tullantılarının idarə olunmasında səmərəliliyin artırılması mövzusunda təşəbbüslərlə bağlı biz burada seminar keçirəcəyik, fikir mübadiləsi eləyəcəyik və bu layihənin həyata keçirilməsində bizə maliyyə dəstəyi göstərən Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi maliyyə dəstəyi ilə bu layihəni həyata keçiririk və təşəkkürümüzü bildiririk ki, bu imkanları, bu şəraiti bizə yaradırlar. Bizim seminarda təkcə mən danışmayacağam, siz də danışacaqsınız, sizin də suallarınız olsa mənə verə biləcəksiniz və fikirlərimizi bölüşəcəyik. Çünki burada həm qadınların, həm gənclərin, həm də kişilərin iştirakının vacibliyi ona görə vacibdir ki, məişət tullantıları dedikdə burada bütün evin içərisindən, istər həyətlərdən, bacalardan atılan tullantılar idarə edilməsidir və burada da hər birimizin rolu olur. Həm təbiətə zərər verməkdə, həm təbiətə fayda verməkdə. Mən özüm də İmişli rayonundanam. Haradasa 20 ildən çox sosial layihələrdə mənim özümün fəaliyyətim olub, həm beynəlxalq təşkilatlarda, həm yerli təşkilatlarda. Amma hal-hazırda dövlət dəstəyi ilə olan layihələrin həyata keçirilməsində fəaliyyətim var. Keçən ildə biz İmişli rayonunda və başqa digər rayonlarda da təlimlər bizim layihələrimiz oldu. COP29 ilə bağlıydı bu təlim, amma hazırda məişət tullantılarının idarə olunması ilə bağlıdır. Amma bu tədbirin, seminarın başlamasından əvvəl istəyərdim ki, hər kəs özünü təqdim etsin, adını, soyadını desin. Bilirəm ki, hamınız Hacalmuradlı kənd sakinlərisiniz. Amma bir sualım da olacaq ki, adınızın da qarşısında əgər sizin sehirli çubuğunuz olsaydı, həyatınızdan hansı məişət tullantısını atmaq istəyərdiniz? Ömürlük. Bir dənə də bunu fikirləşib deyərsiniz. Buyurun, kimdən başlayaq? Başdan. Sizdən adınız, soyadınızı deyərsiniz. Kalendərli yeganə. Siz həyatınızdan hansı tullantı ümumiyyətlə nəql etmək istəyirsiniz ki, olmasın? Su tulkalar. Plastik qablar. Laf yaxşı. Siz tanım, ad soyadınız? İmişoğlu Ətələ. Tamam. Siz nə yapmaq istəyirsiniz həyatınızdan ümumiyyətlə? Sarıqan kuroklar. Plastik torbalar. Siz? Əleyhə Sına. Siz də eyni sualın cavabı. Məndən gözləməyin. Bir hamınızı təqdim edin və həyatınızda nə yapmaq istəyirsiniz deyin. Siz də plastik butulkaları. Abbasova Gülşən Etaqısı. Mən sarıqan kurokları. Bir də yemək qabları yığandan sonra orada qırqırıntılardan değişir. Gündəlik qırılsıqlar. Bir dənə şansımız var, istifadə edelim. İki şansla deyə bilərsiniz. Valla bir dənə olur, bir dənə sertifikasiya imtahanları istifadə edelim, başqa işlərlə istifadə edelim. Ad soyadınız nədir? Bəş. Hatta kişiyə bazen, əslində elə bir problemim yoxdur, sözün düzü. Lazım olanlara lazım yerə atmaq istəbəsin. Sizin həyatınıza yox etmək istədiniz, heç bir şey yox. Tullantı yox. Çünki hərəsinin öz yeri var deyə düşünürəm. O da olmasa bir dəqiqə biz bu söhbəti eləyə bilməyik. Buyurun. Qeyd sən nəzarət. Arkada İbişova Günay. biraz möhkəmləlik tutmayaq. İbişova Günay. Heç bir atmaq istəmədim. Yəni, lazım olanı müəllim də qeyd elədi kimi tullantı qablarını atardım. Laf yaxşı. Sonra? Zeynalova Gülnar. Plastik qabları. Plastik butulkaları. Arkada başlayaq. Tuvaletler kapısı. Şok tulkaları. Şok butulkaları. İmişoğlu Rövşən, mən istəyərdim ki, sigaret piçokları yerə atılmasını istəməzdim. Bir də ki, bu dəmir qabların, yəni hansısa bu balaca dəmir qablarda istifadə olub su içib yerə atılması. Qubat layihəsi. Mən də polietilen torbalar, bir də plastik qablar. Laf yaxşı. Bir də əlavə edə bilərəm, teflon qab-qazaqlar olur, onları istəməzdim. Məmməd Oyaqsı. Mən də plastik qablar. Plastik qablar. Gənclərimiz görə düşünür. İsrafil Əzzəli. Hər şeyi sevirsiniz.
Ad soyad? Adlı soyadı bilirsin. Əmrah Tacir. Əmrah Tacir. Sənin cavabın. Siz mənim. Siz deyil, mən gəzim. Mən yəni o atılan bir misal var deyir, saxla samanı, gələr zamanı. Amma lazımsız, yararsız əşyaları mənə elə gəlir ki, atılmalı daha yaxşı. Daha yaxşıdır. Batareyalar var. Onların torpağı, açılıq torpağı, torpaqda nə qədər zərərli olur. Buradan ən təhlükəli bir şey, onların olmaması. Həmşəvəsi Bəqəmi qızı, ümumiyyətlə təbiətə atdığımız bütün zibillər olsun, tullantılar olsun, uzun ömürlərindən asılı olmayaraq, yəni bütün materialından, maddələrindən asılı olmayaraq, bunlar təbiətə əlbəttə ki, qısa müddətdə olsa belə zərər vurur. Yəni bunlardan nümunə göstərsək, dəmir butulkalar olsun, ən çox da şüşə butulkalar. Yəni uzun ömürlərinə olduğuna görə bizim həm atmosferimizə, həm də yeraltı təbəqəmizə çox böyük zərər vurur. Sonra o bizə qayıdır. Silinmanın zinət ümumiyyətlə suyatıma bütün tullantılar. Bütün tullantıları. Məhəmməd Olaşır. Mən ən çox istəyərdim ki, o siqaret atılmasın. Çünki gənclərimiz onları görürlər, onlar da meyil olurlar. Elə bir şeylərə. Yəni onu istəyərdim. Mən də istəyərdim ki, nə zərər verici var, belə butulka, istəyir sarafan nə varsa, hamısının hər yapılmağını istəyərdim. Gözəl. Siz? Həsən Osman. Sizin savab butulkalar, plastik qablar. Arkadakı iki xanımımız qaldı. Səmiyyə Rüstəmova, mən də istəyərdim ki, uşaqlarımızın gələcəyini məhv edən saxta qidalar yığışılsın, ən önəmli odur. Tullantılara da qaldıqda, bütün tullantılar bizim körpələrimizin gələcəyini məhv edir. Ümumiyyətlə, hər bir tullantı yığışılsa, gələcəyimiz də gözəl təxmin olur. Gözəl. Məhməd Oğan isə, Mərdərman qabları, Çox gözəl. Hamınızın belə olan həm səsinizi eşitdim, həm fikirlərinizi bildik. Əslində təşəkkür edirəm. Çox gözəl geri cavablar aldım. Bu sizin dediyiniz hansı ki batareyalardır, plastik qablardır, butulkalardır, selofan torbalardır, plastik torbalar və dərban qabları hamısı demək olar ki bizim həm sağlamlığımıza ziyan vurur, həm gələcəyimizə ziyan vurur, həm torpağımıza ziyan vurur, həm aldığımız nəfəslərə ziyan vurur və çox gözəl geri bildirimlər aldı. Bu sual da elə belə verməmişdim ki, görün doğrudan da maraqlıyıq bu məsələlərin həll olunmasına yoxsa yox. İndi bir-iki nəfərin cavabları olmadı. Sonunda yenə də onlardan da soruşarıq ki, görək onlar da fikirləri dəyişdi mi, dəyişmədi mi? Seminarımıza başlayaq. Bugün dediyim kimi bizim məqsədimiz odur ki, təbliğat, təşviqat aparaq. Hal-hazırda təbii ki bizim ətraf mühitlə bağlı layihə elə bir şeydir ki, orada milyonlar, milyardlar da xərclənsə, yenə də biz ətraf mühitimizi qorumaqda özümüzdən asılıdır. Bizim özümüzün marağımız, istəyimiz olmasa, həvəssiz heç bir işi görmək olmur. Özümüz öz sağlamlığımızı qorumalıyıq, evimizin içərisindən başlamalıyıq ki, sonra da evimizdən çölədə biz o sağlamlığı ötürə bilək və hazırda bizim məişət tullantılarının səmərəli formada istifadə etmək, onları çeşidləməkdir məqsədimiz və İmişli kəndlərində hansı praktik təcrübələr olubmu, tədbirlər olubmu, bunlarla bağlı biz danışacağıq. Ekoloji gərginlik və torpaqların çirklənməsi. Bizim gözəl qızımız burada danışanda qısa o hansı ki istəyərdi ki həyatda yatsın yuxudan duranda əlində seyirli çubuqla vursun və görsün ki onlar yoxdur dediyində bu ekoloji gərginlik və torpaqların çirklənməsidir. Torpaqların çirklənməsi nədən başlayır? Bizim atdığımız tullantılardan başlayır. Mənşəl istər bərk olsun, istər maye formasında olsun, istər bitki formasında olsun və bizim İmişli rayonunda, bilmirəm, cari vəziyyəti hələ ki biz araşdırmalar aparırıq. Bu layihənin başlanmamışdan əvvəldə bizim bir 2-3 günlük araşdırmalarımız oldu ki, görək bizdə İmişli rayonunda poligonlar varmı, poligonlarda nə formada istifadə olunur, kənddə, ərazilərdə toplanma, zibillərin toplanması hansı formadadır, kəndin özünün ictimai marağı varmı buna, yoxsa yoxdur. İndi sizin kənddə necədir? Siz bunlarda istifadə edirsiniz, yoxsa yox?
zibilləri necə toplayırsınız siz ümumiyyətlə? Evdən atmanı, istər məsələn heyvandarlıqla da yəqin ki məşğul olursunuz, sonra əkinçiliklə də məşğul olursunuz. O əkinlərə yəqin ki siz gübrələr verirsiniz, azotlar verirsiniz və onların qabları olur, kisələri olsun, plastik qabları olsun. Onları necə istifadə edirsiniz ümumiyyətlə? Gündəlik həyatınızda məişət tullantılarını hara atırsınız? Quyular olur. Hər kəsin öz quyuları atırlar. Sonra yandırılır. Hər kəsin öz həyatında balaca bir çala qazmısınız, quyu kimi qazmısınız və zibili atırsınız ora. Gündəlik yandırırsınız, yoxsa Olur da, çox alanda, qarışıq tullantılarınızda, yəni çeşidlənmiş plastik qablar ayrı olsun, məsələn, onları eləmişsiniz, hamısını bir yerə, qarışıq tullantı kimi istifadə edirsiniz. Və məişət tullantılarının növləri burada görsənir. Üzvü tullantılarımız var, təkrar emal oluna bilən tullantılar var, təhlükəli məişət tullantıları var, elektron tullantılar var, qeyri-həcmli və iri qabaritli tullantılar var. Və bunların içərisində sizə tanış olan tullantılar hansılardır? Üzvü tullantılar, bioloji tullantılar deyəndə nəyə gülürük? Nədir? Şey müəllimləri olar. Üzvü tullantılar ola bilər ki, Lap yaxşı. bizim istifadə edədiyimiz məsələn qidalardan qalan qalıqlar ola bilər üzvü. Sonra ona mən qeyri-üzvü misal çəkə bilərəm. Torpaqlara atılan məsəl üçün gübrələr, həddindən artıq verilən gübrələr ola bilər. Sonra ziyan vericilərə qarşı istifadə olunan dərmanlardan artıq istifadəsi ola bilər, tullantıları. Sonra təkrar emal olanlara və misal çəkəndə bu şüşə qablar. Əslində şüşə qabı geri dönmək mümkündür. Onu geri dönmək belə, yəni təkrar emal etmək mümkündür. Sonra bəzi ola bilər ki, taxta məsələn əşyalar onları yenidən təkrar emal etmək mümkündür. İri qabaritli tullantılar, o siz deyirsiniz, məsələn, meyvəli əşyalardır, hansılar, nəqliyyatlardır, falanlardır, bəli. Elektron tullantılar batareyalardır, sonra... Aslında onlar da geri dönüşüm eləmək olur, onlar da təkrar emal etmək olur. Sadəcə çeşidləmək lazım. Çeşidləmək və, məsələn, belə deyək, İmişli rayonunda Azərsun var da. Mən ayaq söydürmüşəm ki, hamını görüm ki, nə demək istəyir, ona görə. Məsələn, İmişlidə Azərsun var. Məktəb olaraq, indi məktəbdə ən çox istifadə olunan nədir? Kağızlardır. Və o kağızlar toplandıqdan sonra, arkadaşlıqdan sonra onlar hara gedir? Hara göndərirsiniz? Onlarda yəngin yandırırsınız, ya məhv edirsiniz də, saxlamırsınız özünüzdə, dil ərzində. Məsələn, Azərsunla danışmaq olar. Yox, hansı kağızlardır? Kitab materiallarını yoxsa? İstənilən kağızlar, karton kağızlar yanır. Yandırırsınız da. Amma məsələn, danışıb onu, şəhərdə, Bakıda bu mümkündür. Danışılır, müqavilələr bağlanır, əməkdaşlıq müqavilələri bağlanır. Məsələn, ən çox plazalarda, bu biznes sentrlər, biznes mərkəzlərində olur ki, bu istər batareyalar, istər kağızlar istifadə olunur və sonra da onlar yığılır, gəlinib, hansısa şirkətlər aparılır, yenidən emal edilir və istifadəyə qaytarırlar. Bununla da bağlı, məsələn, məktəblər danışıb, razılaşıb, Azərsunla əməkdaşlıq edə bilərsiniz. Batareyaların atılmasıdır, yaxud kağızlar, tullantıların yandırılmaması üçün. Təkrar emal, məsələn, şüşə butulkalar, hansılar ki, istifadə olunur, onlar da rayonun ərazisində olan hansısa böyük zavodlar, fabrik, emal sexləri var. Onlarla danışıb, onlara aparmaq olar. Məsələn, dəmir satanlar mən bilirəm ki, var. Və kəndlərdən gəlib, onlar yığırlar. Onlar da həmin o dəmirləri sizlərdən alıb, aparıb təkrar emal üçün satırlar. Müəyyən dolanışıq üçün istifadə edilir, amma faydalı istifadədir. Dəmirimizi edirik, amma başqa şey Bəli, digər, çünki onlardan tələb olunan oldu, ona görə də onu həm də pula satılır. Məsələn, Bakıda mən bildiyim hansısa böyük bir marketlərin birində var idi, plastik qutuları. Türkiyədə mən Antalyada görmüşdüm, Bakıda amma deyəsən var idi elə bir şey, amma tam rastıma çıxmayıb. Plastik butulkaları atırsan qutuya, suydu içdin, içəndən sonra atırsan və oradan sənə qəpik verir, amma pul verir. Aparıb onu zay etmək, küçəyə atmaq, harasa bir yerə tullamaqdansa, ora atıb pul kimi geri qaytarırlar və həm də ətraf mühitə fayda vermiş olurlar. Ətraf mühitə və sağlamlığa dəyən zərərlərdən hava çirklənməsi. Hava çirklənməsi deyəndə bu sənaye ən çox nəzərdə tutur ki, fabriklər, zavodlar, məsələn, Sumqayıt üçün həmişə deyilir ki, orada kimyəvi zavodlar çox olduğuna görə havası zəhərlidir. Amma hal-hazırda bu zəhərə hər şey aiddir. Nəqliyyat vasitələrinin özləri, yaxud belə deyək,
ən çox mən bir 5-10 il bundan əvvələ qədər görürdük. Hamamlarda bu qaz xətt çəkilməmişdən qabaq təkər yanırlar var, suyun qızdırılmasına. Həmin o təkərdən qalxan qara tüstü birbaşa havaya qalxır. Havadan sonra gəlir, dolur bizim ciyərlərimizdə. Ciyərlərimizdə dolanırsa da bizim özümüzdə istər-istəməz hansı xəstəliklərin əmələ gəlməsi var. Son illərdə bəlkə də çox eşidirsiniz. Nə olsa eşidirik ki, filankəs xərçəng xəstəliyinə tutuldu, filan onkoloji xəstəliklər yarandı, məsələn, zob xəstəlikləri yarandı, daha çox akciyər xəstəlikləri, nəfəs boruları falan. Bu hamısı bizim tullantılardan atırıq, yandırırıq plastik butulkalarda. Həmin o butulkalardan gələn zərərlərdir. Hansı ki, məsələn, kənd təsərrüfatında əkin sahəsində istifadə edirik. Torpaqları şumluyuruq, azotları, dərmanları tökürük, amma tökəndən sonra onun qabını nə edirik? İstifadə edirik, atırıq suya, kanala, arxa, çıxıb geçsin, həyatımdan geçsin də, belə deyək, həyatımdan, amma həyatımızdan çıxmır. O qarışır həmin suya, həmin suda gedir, tökülür yenidən torpağa, yaxud olsun adi dərmanları istifadə edir, onların hansısa dərmanın tərkibində tozu qalır. O tozu belə suya qalır, qarışır. Qarışandan sonra həmin o suyu biz istifadə edirik, həmin o su gəlir bizim yenə də bədənimizə dolur. Onun tərkibində qalan bakteriyalar, mikroblar, xəstəliklər yenidən bizim orqanizmimizə daxil olur və sağlam adam dönür olur xəstə. Bu var. Sonra suyun çirklənməsidir, meşələrin qırılmasının özü. Biz ən çox bu qaz xəttləri olmayan, istilikləri olmayanlar meşələri qırırlar da. Amma o meşələrin qırılması nə deməkdir? O da oksigenin azalması deməkdir, xəstəliklərin artması deməkdir, həşəratların məhvi deməkdir. Bəzi, indi bilmirəm, görürsünüz, görmürsünüz. Bu yaxınlarda mən bir mətbuatdan oxudum. Süni milçəklər düzəldirlər. Neçə milyard dünyaya buraxacaqlar ki, milçəkləri məhv eləsin, kökünü kəssinlər. Amma düzdür, milçək pisdir, faydası yoxdur. Amma yenə də onun həyatda varsa deməli ki, nəsə bir faydası var ki, onlardan nəyəsə məhv eləmək üçün. Bəzi həşəratlardır, quşlardır, heyvanlardır görürük ki, artıq biz rast gəlmirik, həyatımızı görmürük. Bunların hamısı da ətraf mühitin zərərlənməsinəndir. Ətraf mühitdən zərərli məişət tullantılarının düzgün istifadə olunmaması. Və Azərbaycanda bununla bağlı qanunvericiliklərimiz də var ki, hansı ki, ətraf mühiti çirkləndirməklə bağlı, həm mühafizə ilə bağlı qanunlarımız var, ekoloji təhlükəsizlik haqqında qanunlarımız var, cərimələr var, hansılar ki, bizim qırmızı kitabda hansı bitki var, yulğun var. İlgimişdirlərdə, məsələn, yolun qırılmasına görə cərimələr var və tətbiq olunur. Məsələlərimiz də var. Mən çox daşlıqlarını yəni hamımız bilirik, amma əsas məsələlərdən biri nədir? Bizim əsas öhdəliyimiz ətraf mühitə dəyən zərərlərin azaldılmasıdır və tullantıların düzgün idarə olunması. Tullantıların düzgün idarə olunmasında, yenə dediyimiz kimi, bax, deyirsiniz ki, biz quyuları qazırıq, həmin quyuların içərisində hamısını tökürük, yandırırıq. Bunu eləməmək olar. Həm, bilmirəm, həyətlərin yəqin sahələr var da, hamıda əkin əkirlər, pomidordur, xiyardır. Bunun üçün nə eləmək olar? Gündəlik istifadə edədiyimiz kartofdur, soğandır. Məsələn, onların qabıqlarını yığıb, o qazdığınız çalanda plastik butulkaları kənarlaşdıraraq, həmin o zibilləri yığıb, kompostlamaq olar ki, sizin üçün təbii gübrə yaransın. Və o təbii gübrəni də müəyyən vaxtdan sonra torpağınızda istifadə edə bilərsiniz, daha da məhsuldarlığı artıra bilərsiniz, torpağı canlandıra bilərsiniz və sağlam qida ilə təmin oluna bilərsiniz. Və mən gəlmək istəyirəm, dünyada istifadə olunan 3R prinsipi var. Azalt, yenidən istifadə et, təkrar emal et. Azalt dedikdə nəyə azaldaq? Məsələn, tullantıların yaranmasının qarşısını almaq, az tullantılara yer vermək və əlimizdə olan resurslardan faydalı istifadə eləmək. Məsələn, siz əlinizdə olan resurslardan necə faydalı istifadə edirsiniz gündəlik həyatınızda? Bazara gedirsən, sumkan gözündən apar, salapan götürmə, gətir, bunu da həyata atmaq. Məsələn, onun üçün nə edə bilərik? Mən uşaq vaxtı balaca olanda, bu İmişli rayon bazarında, mənim atam da elə, orada kağız kliyoklar satırlar, torbalar satırlar, kağızdan tikirdilər, 20 qəpik. Bir onu görmüşəm, həmişə mütəmadi olaraq o kağızlar. Bir də həssir zənbil, hə. Amma indi onların heç biri bizdə yoxdur. Boş gedirlər, dolu gəlirlər, doluqla harasa səhvəlirlər. Bəli, harasa da səhvəlirlər. Və yenidən istifadə etdə.
əşyaları atmaq əvəzinə onları təkrar istifadə etmək və yeni məqsədlər Və yəni o şüşə materialların hamısı yenidən istifadə eləmək olar. Salafanlar bəli, salafanı çoxu götürür kitəbə, o da ömrün azalınca bu şüşə qablar sınmayana qədər istifadə eləmək olar. Təmir edib istifadə eləmək olar. Uşaqların düzəsən mənə. Evdə uşaqların cins şalvarları köhnələrə zəmin. Ondan yaxşı torbalar zəminlər. Bilirəm. Qaba qənd almağa gedəndə boğazında bir ipliklər, alırlar, gətirdilər. Yəni heç kağıza deyilmək yox idi. Yürüdülər, təmizlər, təzədən gedirdilər. Yəni cins şalvarların vitrinə vururlar. Amma son əvvəllərdən mən bir görmüşdüm. O tərkəmələr tərəfdə ən çox cicim deyirlər. Hansı ki, bu deyir, vitrinə vururlar, şalvarın olur. Amma bütün paltarların hamısını hər yerindən balaca belə kəsib, bir sucaq kimi tikib, bəzəkli, bir-birindən çalır. Baxırsan ki, göz oxşuyur da, amma hərəsi bir xatirədir, bir paltardan birlərdən gözləmər falanlar və ondan yay örtüsü kimi düzəldib istifadə edirlər. Yəni, o, indi düzdür, paltarlar, gündəlik tələbat mallarımız çox ucuzdur. Ona görə də hamı fikirləşir, İndiki məsələn, deyərdim ki, bizim qızlarımızın çoxsu iş tutmaya düşünürlər. Düzdür? Bacarsız yoxsa yox? Bacarsız. Məsələn, amma əvvəllər corab istifadə olunurdu, deşildi, deşilən kimi də onu bir satla tikərdilər, istifadə edərlər səliqəli, gözə görünməz tikiş formalarını. İndi cırıldı, atırlar, gerçi tədəsini alacam da ucuzdur. Yəni, təkrar istifadəyə, təkrar emala elə çox meyl eləmirik. Pulu xərcləyib, pulu azaltmağa daha çox meylliyik. Təkrar emal etməsə, yəni dediyim kimi, kağızdır, plastik şüşələrdir, metallardır, bunları verə bilərik harasa bir yerə. Müəyyən pul müqabilində də verə bilərik. Yaxud da heç pul da vermədən istifadə eləmək üçün ən azından artıq torpağı qarışdırıb, oradan zərərli maddələri, zərərli karbon qazlarının bizim nəfəsimizə qayıtmasını qarşısını ala bilərik. 3R prinsipi dediyimdə bu, yəni prinsip odur ki, əsas məsələ tullantılan həcmin azaldır. Bu da həm biz bunu ümumi deyirik, amma burada hamı hərə bir ailədən gəlir. Biri var, kollektiv şəkildə bir ailənin içinə danışırsan və o bir ailə ilə, bir hamımız bunu eləsək, içi mən qarışır. Ən azından bir 20 ailə ətraf mühitə fayda vermiş olacaq, 25 ailə ətraf mühitə fayda vermiş olacaq. Təbii resursları qoruyacaq, ağacları qoruyacaq. Məsələn, siqaret tullantıları deyilir ki, şəhərdə də bu var idi əvvələr, daha çox idi, hamı siqareti çəkirdi, atırdı. Bunun qarşısını böyük pul cərimələri ilə aldılar. Sonra küçələrdə balaca siqaret atmaq üçün yerlər düzəltdik. Siqareti orada çək, orada da pullar, düzdür. Sağlığa zərərlidir, amma bunun üçün də vasitələr atdılar. Zibil qutularının sayını artırırlar. Bunu siz özünüzdə kənd olaraq, ərazi icra nümayəndəsi, bələdiyyə, sakinlər də olaraq eləyə bilərsiniz ki, məsələn, evin içərisində də ayıra bilərsiniz, sadədir. O plastik torbalar deyirsiniz, məsələn, zibil qutusu qoya bilərsiniz ki, plastik şüşə qablar bura atılsa, məsələn, gündəlik o torpağa gələcək, üzvü kübrə yarada biləcək mallar, kartof qabıqlarıdır, qida məhsullarının qabıqlarıdır, onlar da bir tərəfə atılsın. Bunu da siz eləyə bilərsiniz və bu da sizdə bir növ vərdiş halını ala bilər. Məsələn, biz Bakıda bu formada istifadə edirik. Düz özümüzə görə eləmirəm, mən ən çoxdur, mən də olsa məsuliyyətsiz davranaram yəqin ki, ekoloq sahəsində çalışmamız, ekologiya sahəsində çalışmamız baxmayaraq, sadəcə mən əməkdaşlara, o hansı ki zibil tullantılarını onlar məcbur olurlar, qarışıq tullantıları da açırlar və onun içərisində də plastik qablara ayırırlar, yenidən yığırlar plastik zibil tullantıları olan zibil qutularına və oradan maşınlara yığırlar. Bir insanlara da biz əziyyət vermiş oluruq bundan. Amma plastiklər kənd yerində çox şirindir. Plastik satarlardır, yarpaqdır, sıcaqlardır. Onu eləmək olar. Bəli. Məsəl üçün, yemək qırıntılarının ayrı bir qabı edirəm. Köküncə yiyir. Başqa şeylərdə ayrı yığıram. Amma yığıb neyniyəcəm? Sonuçdan eləyəcəm. Söhbət ondan gedir. Mən də dediyim odur ki, məsələn, plastik qablar çox istifadə olunur, düzdür. Plastik qablar, amma biz danışa bilərik, biz onu yoxlaya bilərik ki, məsələn, rayon olaraq 2 bələdiyyə, 2 kəndin bələdiyyəsi, 3 kəndin bələdiyyəsi yığışıb toplaşa bilərlər, danışa bilərlər və o plastik
plastik qablar hamısı qəbii ki, bir gün içərisində yox, bir həftə ərzində yığılıb toplandıqdan sonra harası təhvil verilə bilər ki, o burada qalır. Çünki o yandıqda da bizim nəfəsimizə zəhər verir, zəhərli maddələrdir bunlar. Sonra lazımsız alış-verişlərdən çəkinə bilərik. Çox alış-veriş eləməliyik. Məsələn, plastik mağazalarda, bazar storda da var deyəsən. Məsələn, marketlərdə ən çox istifadə olunur. Oralarda da sizə təklif olunur. Parça torbalar ki, bundan da ala bilərsən, plastik torbalardan istifadə edə bilərsən. Hətta plastik torbaları həyatımızda azaltmaqdan ötəri, ödənişsizdən ödənişliyə keçirlər. Balaca torbalar üçün 3 qəpik alırlar, böyük torbalar üçün 5 qəpik alırlar. Amma biz nə edirik? Ərindiyimizdən, yenə də o 3-5 qəpiyimizdən keçirik, o plastik torbaları alırıq. Bunları azalda bilərik. Zəhərli maddələr, turlantılar. Keçənləri sosial şəbəkələrdə də şahidi var. Nə bileyim, pamuk vurulan yetişlərdə dərmanlar, zəhərli. Onun plastik qablarını su arxına atmışlar, su kanalını. Orada da bir də ördək, sonra balıqların qırılmasında, hətta videosunda çəkib onu paylaşmışlar. Daha təhlükəlidir o plastik qabın içində qalan zəhər. Yox, ürəyət olacaq. Yox, bu nədir? Bizim işimiz olman yeri ki, mübahisə şəklində. Onu bir yerə toplayıb yandırmır, onu istifadə edir. Görünən qədər onun təhlükəsi var. Məsələn, bəzi burada görürsünüz kompostlaşdırma texnologiyasıdır. Qəhvəyi və yaşıl balansı uğurlu bir kompostlaşma prosesi kimi. Karbon və azot balansını düzgün idarə etmək üçündür. Burada nə gedir? Karbon mənbəyi kimi prosesə enerji verir, tərkibi və havalanmanı təmin edir. Hansılardır nümunələr? Quru yarpaqlardır, budaqlardır, sonra mişar tozu hansı ki var, kartonlardır, kağızlardır, yumurtanın qabıqlardır. Bunlar hamısı qəhvəyi materialları içərisində gedir. Sonra yaşıl materiallarda nə gedir? Xanım dedi, məsələn, kartofu, meyvənin qabığını atıram toyuğun, quşun qabağına ki, onlar yesinlər. Məsələn, təzə biçilmiş otdur, çaydır, qəhvə töküntülərdə. Biz bilirik, məsələn, çay dəmliyirik, hər gün ən azından bir 3 dəfə çay dəmliyirik, ən azından. Və onun qabığını hara atırıq həyətə? Onu da deyinki istifadə edilir. Bəli, kompostlaşdırmada azot mənbəyində o çox güclüdür. Sonra yaşıl bitkilərdir, bunlar yeyirlər. Amma bir məsələ var ki, torpağı daha da zənginləşdirə bilərik, daha da çox məhsul. Biri var, gedib kənardan pul verirsən, azot alırsan, gübrə alırsan, gətirib tökürsən, kimyəmə. Amma biri də var, o çalanı qazıb içərisinə qarışıq zibilləri artırır. Onun içərisində plastikaları ayırsaq, məsələn, meyvə tərəvəz qabıqlardır, yaşıl otdur, sarı otlar, yaşıl və sarı otlar bir yerdə yumruğa bastırsa, o müəyyən bir il ərzində dönür olur təbii gübrə. Və artıq gedib kənardan pul verib almaq lazımdır. Öz yediyin qidadır. Biz insanlar həmişə nə deyirlər? Deyirlər ki, nəyi yeyirsənsə, sənin orqanizmində o da formalaşır. Sağlam qida yiyəcək, sağlam olacaq. Xəstəlik, belə deyim də, zəhərli, azotlu, gübrəli, tərkibi bilinməyən. Bu dəqiqə çiyələklər alınır, məsələn, alırıq, yeyirik. Saxlayanda o nə rəng olur? Rəng dəyişir, cürbəcür rəngə düşür. Yuyursan, çiyələk təmizləmə yəvəsinə çürüməyə meyilli gedir. Dadı tamı o deyil. Onlar hamısı zəhərli qidalardır. Amma özümüz təmiz torpaqda, bol gübrəli torpaqda, özümüz istehsal edəcək o gübrəni, torpağı canlandırsa, torpaq da bizə yaxşı nələrsə verəcək. Məsələn, kənd səviyyəsində tullantıların çeşidlənməsi ilə bağlı burada mən təşəbbüs kimi yazmışam, əslində istifadə eləmək üçün. Bu mənim təkliflərim, təşəbbüslərimdir. Sadəcə kənd və kənd bələdiyyəsi olaraq, ərazi icra nümayəndəsi, ailələr olaraq burada hardasa 100 ailə yaşayır da, düzdür, kənddə. Hacalmuradda nə qədər ailə yaşayır? Təxminən nə qədər əhalisi var Hacalmuradla? 1600 nəfər. 1600 nəfər. 1600 hardasa elir də 160 ailə. 168 ev. Hə, 168 evdir. Bu da 168 ailə deməkdir. Hələ onun içərisində evlənib olanlar da var da. Məsələn, bu dediyim kimi, konteyner hansısa bir yerə yığıb, mərkəzləşdirilmiş zibil kutuları düzəldə bilərik və həmin o tullantıların içərisində plastikdir, kağızdır, şüşədir, qarşı tullantıları ayrıca konteynerlərə yerləşdirmək olar. Bunu məktəblərdə, bir də icma mərkəzlərində məsələn eləmək olar ki, maarifləndirmə aparmaq xarakterli. Sonra bu dediyim ki, plastik qablar yığılandan sonra harayınasa danışıb ora vermək olar. Bir saat var ki, məsələn, bizim desən imişliklər. Danışıb, məsələn, ora vermək olar ki, təkrar emal üçün onlar istifadə edə bilərlər. Ağaçsız istifadə
istifadə edə bilər. Başqa hansı emal müəssisələr varsa, onların hansısa birindən danışıb, demək olar ki, zaten siz bunu alırsınız. Biz də bunu sizə veririk. Biz vəsaitlə tələb eləməməkdə olar. Nəqliyyat məsələn təmin edə bilərlər vəsait əvəzinə ki, gəl hər həftə buradan bu tullantları götür apar. Bunu eləmək olar. Məsələn, bu plastik tullantıları artıq kənddə həyatdan çıxartmaq deməkdir. Yəni, həm zəhərlənməzsiniz, həm yandırmağa ehtiyac olmaz bu formada. Təmizlik aksiyaları keçirmək olar. Yəni, mən bunları təşəbbüs kimi yazmışam. Sonra ekoloji qurumlar yaratmaq olar. Gənclər ən çox maraqlı ola bilərlər bu sahələrdə təmizliklərin, iməcilik işlərin aparılması. Mən uşaq vaxtı yadımdadır. 21 apreldə həmişə bizi orta məktəb, 22 apreldə orta məktəblərdə yığırdılar, bizi aparırdılar, gedib iməcilik işləri görürdük. Artıq onu biz özümüz öz həyatımıza sala bilərik. Hansısa Azərbaycanın silahlı ordular günü ola bilər, 15 iyun ola bilər, 28 may tarixində ola bilər. Bizim dövlət bayramlarının hansısa bir gününü iməcilik günü kimi istifadə eləmək olar və təşəbbüs yaratmaq olar və artıq onu vərdişə çevirmək olar. Mən dedim bayaqları, burada da qeyd eləmişəm, təkrar emal məntəqələri ilə əməkdaşlıq eləməkdir, sonra maarifləndirmə kampanyalarıdır. Burada da yenə gənclərə çox yer düşür. Qadınlar və kişilərin fəal iştirakı ailədə. Məsələn, şəhər yerində ən çox biz rast gəldik, qadınlar toplayırlar, yığırlar zibil torbalarını, kişilər də aparırlar, atırlar. Amma burada necə etmək olar? Sizdə ancaq qadınlar. Sizdə ancaq qadınlar. Kişilər məsələ işləyir. Ən ağır işini kişilər görür. Ən ağır işini kişilər, çayxanı dağılır. Və o salafanlar dolu gəlir, onu qadın gətirir, onu kişi gətirir. Elə qadın gətirir, müəllim, elə onu qadın gətirir, həmin salapan da qadın. Başqa nəsə təklifləriniz varsa, suallarınız varsa verə bilərsiniz. Çox yaxşı olar ki, gələcəkdə bu qutular bizim kəndə gəlsin. İnşallah. Qazələ təşəkkür edirəm. Kəndimizin fəxridir. Təşəkkür edirəm. Çox gözəl təşəkkür. Mən həmişə beynimdə olub, belə bir şey, fikir olub beynimdə. Yəni kağıza atırıbsa, növbəti il o kağızın emalı üçün ağac yetişdirilməlidir. Ağac emal olunmalıdır, ondan kağız alınmalıdır. Elə hazır bu ağac siniflərdə hər gün yığılır, siniflər hər günə qədər yığılır. Biz özümüzlə toplayırıq, külümüz var, yandırıq çıxıb gedir. Təmizlənə, işimizə də yarayar, ölkəmizə də nə qədər maddiyyatdan ekonom olar. Amma belə bələdiyyələr deyirsiniz, mənim söz deyim, bələdiyyələr maliyyələşmir, dövlət maliyyələşmir. Maliyyələşmələr getmir, o yük ölçüyümüz olacaq gələcək. İnşallah qutular təmin olunlar, siz də diqqətlə saxlayarsınız deyə deyim. Təbii ki. Bizim də yenə dediyim kimi, hamımız vətəndaş olaraq üzərimizdə düşən məsuliyyəti lazımınca yerinə yetirməyə çalışmalı. Yenə dediyimiz kimi, evimizin içərisini təmiz saxlayırıqsa, həyətimizi təmiz saxlayırıqsa, həyətimizdən kənarda təmiz saxlamalıyıq. Müəllimə sözüm. Buyursun müəllimə. Müəllimə misal çəkdim kağızların təkrar istifadəsində. Adi biz qənaətlə işləmirik. A4 kağızını misal çəksə, bir dənə A4 kağızın ərsəyə gəlməsinə 10 litr içməli su sərf olmalı. Bəli, düzdür. Su da var. Həm də bilirik ki, dünyada ən çox yayılan maddə su olmasına baxmayaraq, cəmi onu 2% içməyə yararlıdır. Ona görə də biz kağıza qənaət edəsə, həm də suya da qənaət edəmiş oluruz. Doğrudur. Başqa kimin nə təklifi, nə fikri, nə əlavəsi var? Çox təşəkkür edirəm, vaxtınızı ayırdınız və bu seminarda iştirak etdiniz, fikir mübadilələri apardıq və məişət tullantıların idarə olunmasında səmərəlinin artırılması təşəbbüsləri ilə bağlı, yəni dediyim kimi, Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatına Dövlət Dəstəyi Agentliyinə öz təşəkkürümü bildirirəm və sizin də adınızdan təşəkkürümü bildirirəm ki, bizim üçün bu maliyyə vəsaitini ayırdı ki, gəldik, təbliğatlarımızı elədik, təşkilatlarımızı apardıq. İnşallah gələcəkdə də ki, fəaliyyətləri daha da gerçəyə və əmələ keçirməyə çalışacağıq. İnşallah. Allah Nazirinin mülki müdafiə kursunda olmuşam 2 dəfə. Orada bizə ən çox dəfələrlə dedikləri bir şey var ki, ən təhlükəli bir maddə var, o da evdə istifadə olunan hər bir evdə termometr. Termometr sıran zaman onun içərisində civa var. Onu götürük əlimizə, ən təhlükəli bir şeydir. Və onu adi aparıb əlinə zibilliyə də atmaq olmaz.
xüsusi maddələrin, salfetkalarla necəsə onu götürməlisən. Yəni, bunu çox adam bilmir, amma əslində həddən artıq təhlükəli bir maddə. İçərisində civə var. Sizə də təşəkkür edirəm, çox sağ olun, var olun. Amma o zibil qutuları məsələsində birinci adamlardan başlayacaq. İnşallah, inşallah.